hər şey hazırdır. Yox, mərhum, bulmamışam. Vudi, sən də mi səndən soruşacaqdım? O nə addı, kəskin, yox bir mişar. Kişinin təxəllüsüdür də. Elə də təxəllüs olar. Təxəllüs yox bir, kəskin. Nə qədər kəskin, indi baxarım. Amma Dilarəni yaxşı seçmişsiniz, xoşum gəlir. Mərhaba, çox təşəkkür edirəm. Son bir dəqiqə. Dilara xan, bir iki deyin. Bir iki. Arxmayın sizdə. Bir iki. Ay xanım, ay bacı, ay qızım, biraz aralıdan çəkdəm. Mən də yaxşı düşündə də, kamera ağzıma niyə soğursan bu? Ay sol, oradan yaxşı, bak oradan çək, çək. Son 30 saniyə. Salam, efirdə böyük-böyük söhbətlər və onun balaca aparıcısı Hüsniyyə Məhərrəmovadır. Həm söhbətlərim Arif Kəskin müəllim və gənc pedagog, tarix müəllimi Dilarə xanımdır. Mövzumuz isə dədə-babaların, keçmiş nəslin çox təriflədiyi və bugünün müasir dövrün təhsil sistemidir. Gəlin elə axsaqqal sözü ilə başlayaq. Arif müəllim, buyurun, söz sizdədir. Çox sağ olun. Əvvəllər belə deyildi. Biz elə bilirdik, müəllim çörək yemir. Bir dəfə yaxşı yadımladı, 70-ci ilin payız ayları idi. Həmin il payız çox erkən gəlmişdi. Müəllim məni çörək almağa göndərdi. Mən də getdim, çörəyi aldım, gətirdim. Müəllim çörəyin qırağından qopartdı, qoydu ağzına. Dedi, Arif, niyə boya çörəyi almışsan? Arif mənim gerə çörək söhbət eləməyədim. Siz də söhbətin dəxlisiz yerindən yapışırsınız. Arif müəllim demək istəyir ki, əvvəlki müəllimlər müqəddəs idi. Yoxsa indi... Əşi, müəllim heç vaxt müqəddəs olmayıb axı. Müəllim də insan olur. Müəllim də yemək yer, su içir, çay içir. Zaksıqa olsa araq da gedər. Çəkilmiş əni. Əyindiki müəllimlərə fikir verməyin. Əvvəl müəllimlər başqa idi. Nə olub eyindikilərə? Çörək yer deyə bir insanı bu qədər qısınamaq olar. Müəllim çörək yer. Bəyənmədiyimiz sovet dövründə müəllimin adı çox uzaq idi. Yoxsa indi? Cavan bir müəllim məktəbə gəlib. Necə gəlsə yaxşıdır? Corabsız. Corabsız da məktəbə gələrlər. Siz müəllimin corabına yoxsa başındakı ağla önəm verirsiniz? Arif müəllim, indi belə coraplar var giyinəndə, qıraqdan görünmür. Hə, valla, düzü mən onun ayağının ayaqqabısını soyundurub baxmadım. Nə tərəxmaq adamlar var ya. Gül kimi söhbəti qoyublar, düşüblə bir dənə corabını da alacaq. Corab dediniz, deməli, mən... Cavanlıqda bir şeir yazmışam. İcazə versək şeir oxuyun. Yox, Arif müəllim, şeirin yeri deyil axı. Əyim başım, yamaq yamaq, arzularım nimdaş idi. Ümidlərim qırılmışdı, coraplarım cırılmışdı. Gərə şeiri deməyədin. Hə, o şeirdə dərin məna var, siz onu başa düşməz. Düz deyir, heyif ki, axa kim demədi. Yoxsa xalqımız bu gözəl payız nümunəsindən uzaq qaldı. Mən o şeiri əzbər biləm, deyim sizə. Sabah deyərsən. Axsaqqallar olmasa, bu gənsliyin axırı hara gedər? Arif bəyəm, mənə elə gəlir ki, elə məhz sizin kimi, özünü axsaqqal sayanların səhiflərinə görə bugün bizim gəncliyimiz bu qədər axsır. Üstəlik, gənclərə çox qısqanc yanaşırsınız. Bir söz olmamışda, Dədə Qorquddan, axsaqqaldan, Ağbirçəkdən misal gətirirsiniz. Nəticədə isə hər şey Danabaş kəndini xatırladır. Bəli, Hüsniyyə xanım, mən sizlə tamamilə razıyam. Məhz bizim kimi gənclərdir, keçmişdə buraxılan bu cür səhvlərin əziyyətini çəkirik və onların düzəlməsi üçün çalışırıq. Ay qızlarım, siz nə bilirsiniz, siz çətinlik görmüşsünüz. Biz məktəbə gedmək üçün 3 kilometr yolu piyada gedirdik. Bəli, bəli, 700 nəfəri məktəbdə bir dənə ayaq yolu var idi. Bütün məktəb o çörətə dururdu. Siz çətinlik görmüşsündür, rahat əyləşmişsiniz, sual verirsiniz mənə. Siz axı nə danışırsınız? Axı, siz o vaxt əziyyət çəkmişsinizsə, bu o demək deyil ki, indi də bu belə olmalıdır. Mən sizi başa düşə bilmirəm. Ey, müəllimlər, sağ olun, sağ olun. Verişimiz davam edir, Arif müəllimi biz dinlədik. İndi isə sözü Dilara xanıma vermək istərdim. Dilara xanım, buyurun, sizi deyişidək. Təşəkkür edirəm, Hüsniyyə xanım. Bilirsiniz, təhsil ən çətin sahədir. Mən bunu elə-belə söz gəlişi demirəm. Yəni, təhsilin meyvələrini dərmək üçün 10 illiklər, 100 illiklər lazımdır. Və bizim bugün də apardığımız təhsilin adekvat, səmərəli olduğunu anlamağımız üçün bir neçə il keçməlidir. Amma təbii ki, biz təhsilçiləri o qədər də əlacısız, güçsüz deyirik. Dünya hər gün yenilənir, yeni texnologiyalar yaranır. Yəni, gözümüzün qabağında böyük bir dünya təcrübəsi var. Və biz hər birimiz bu təcrübədən yararlanmalıyıq, bunu dəyərləndirməliyik. Mən inkar eləmirəm. Sovet təhsil sisteminin də özünə görə müsbət cəhətləri var idi, təbii ki. Lakin baxın, haradadır indi SSR-i? Deməli, SSR-də ideal və yaxud ideala bir az olsun yaxın bir təhsil sistemi olsaydı, ölkə sənayesi bu qədər güçsüz olmazdı və müharibə də SSR-in məğlubiyyəti ilə bitməzdi. SSR-i gün kimi ölkə idi.
Amerika'da attı. Allah Reagan var idi, onun evini yıksın. Bu belədir, yani bu həmişə belə olub. Tarixin qanunu budur. Həmişə güclü dövlətlər ayaqda qalıblar, zəiflər isə məğlub olub gedib. O ki, qaldı Sovet təhsil sisteminə, məncə, mənə görə Sovet təhsil sistemi əzbərçilik üzərində qurulmuş, dövrün nəbzini tuta bilməyən və zamanın ruhundan uzaq düşən bir sistemdir. Ona görə də indi bunun nostalgiyası ilə yaşamaq, nə bilim valla. Sovet dövründə müəllimə böyük hörmət vardı. Arif müəllim, gəlin müdaxilə eləməyək. Mən öz fikrimi deyirəm. Arif müəllim, üzr istəyirəm. Mənim sizə bir sualım var. Olar? Buyurun, buyurun. Siz deyirsiniz ki, Sovet təhsil sistemi yaxşı idi, düzdür? Əlbəttə. İzah eləyə bilərsiniz, nəyə görə yaxşı idi? Axı, nəyinsə yaxşı olması üçün nəyinsə də pis olması lazımdır, elə deyil. Bilirsiniz, mən deyim, qulaq asın. O vaxtı uşaqlar məktəbə nəyə görə gedirdilər? Nəyə görə? Dərs oxumağa. Bəli. Bəli. İndi nəyə görə gedirlər? Nəyə görə? Ay, sağ ol. İndi gedirlər telefonla oynamağa. Hansı uşağa baxsan, əlinə bir telefon veriblər. Belə bir təhsil olar. Hələ müəllimlər corab geyim. Sağ ol, sağ ol. O gün görürəm ki, müəllim məktəbin bufetində yemək yiyir. Axı, bizi belə öyrətməmişdilər. Biz elə bilirdik ki. Müəllim çörək də yemir. Yaşa, sağ ol. Üzr istəyirəm, Arif. Müəllim, bir sualım da var. Buyurun. Ümumiyyətlə, Sovet təhsil sistemindən başqa bir təhsil sistemin haqqında danışa bilərsiniz, adını çəkə bilərsiniz. Bu söhbətdən yeri dör. Anlamadım, mən nəsə pis söz dedim. Yox, yəni ki, uzun söhbət deyə bu. Yox, uzun olmasına heç ehtiyac yoxdur. Adını çəkin bilək. Məsələn, qərb təhsil sistemi. Aha, yəni siz belə iddia edirsiniz ki, Sovet təhsil sistemi qərbdən pisdir, düzdür? Yox, niyə ki, yəni... Bəs necə? Ay, mən birini deyin də, bayaqdan corabdan şeir deyə bilirsiniz, bir misal gətirə bilmirsiniz. Gəlin, su içir. Başqa verilişə də bizi dəvət edəyəmsiniz. Mütləq. Məni tək dəvət edəyəsən, mən bu cavan nəslində mən söhbətim düz gəlmə. Burax, özümüz həll edək, özümüz həll edək. Əgər bura qədər gedibsə, yenə belə gedər. Düzəlməyən bir-iki şey var yazılardadır. Yazıb Sabir Cəlil və Axundzadələr. Bu veriliş lap biabırçılıq oldu. Məcbur idim verilişə çıxmağa. Bilirsən, bizdə bir söz var. Yola vermək, yola vermək. Dünyanın heç bir dilində bu söz yoxdur, ancaq bizdə var. Yola verirsən, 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 bir də baxırsan ki, daş qaya rast gəlib. Onda olmur. Bax, bu gün də o günlərdən biri oldu. Arif müəllim, çox möhtəşəmdiniz. Çox gözəl çıxış elədiniz. Təbriklər. Təşəkkür eləyirəm. Uşaqlar, siz də baxdınız? Bəli, müəllim, baxdıq, baxdıq. Baxdıq. Maraqlı veriliş oldu. Çox möhtəşəmdir. Elə bayaqdan sizi tərifləyirik. Rüfət də çox əziyyət çəkdi. Nə barədə? Tərif barəsində, tərifləyirdi sizi. Bilirsiniz, o çörək söhbəti nəsə məsələ aləmi qarışdırdı bir-birinə, məhsəb etdiyi, yoxsa gül kimi... Arif müəllim, çox gözəl vurguladınız. Dediniz ki, o vaxtı müəllimlər çörək yemirdi. Mən bunu şahid olmuşam, ey. Necə şahid olmuşsan, ha? Əslində, yeməyini yiyirdi. O vaxt ki, müəllimlərin də xətir hörməti başqa idi da, yoxsa indikilər? Hə, onu düz deyirsən, indi hörmətsal qalmayıb, vəziyyət ağırdır. Hə, müəllim pisdir. Bir də görsən küçədə hansısa müəllim əlində dönər gəzir. Kamal əvvəl belə şey yox idi. Əvvəl belə şey yox idi. Bilirsiniz niyə? Niyə? Çünki dönər də yox idi. Sağ ol, sağ ol qızım. Əvvəl belə deyirdi, amma... Amma? Düz deyir, dönər də yox idi. Bəli, əvvəl dönər də yoxdur. Bəli, düzdür. Arif müəllim. Bəli. Bütün ölkə sizdən danışır. Nə deyirlər? Tərifləyirlər də siz, Arif müəllim. Bax, mənim imkanım ola, bir də baxaram o verilişə. Məncə... Əla deyirsiniz. Məncə orada Arif müəllim lağa qoyurdular. Elə şeylərə fikir verməyin, boş şeylərdir. İnanın, çox möhtəşəm idi. Biz o vakansiya yeri elan eləmişdik. Gəlib eləyən var? Yox, müəllim, heç kim görməyib. Niyə? Bu millət də bir təhər deyək. İş olanda işləmək istəmirlər, olmayanda da bütün günü deyinirlər. Belə şey olmaz, ey. Elə şərtlər qoymuşuq ki, elana. Çətin kimsə gələ. Rus dili bilsin, ingilis dili bilsin, Photoshop bilsin, yaşı 25 olsun, 5 il təcrübəsi olsun, maaşı 400 manat olsun. Kim gələr, Rüfət? Hələ, ey, yığışdır barmağın, hə? Boş-boş danışmayın. İşinizlə məşğul olun. Sən belə elə. Hə. Ged o dünən davə eləyən uşaqların məktəbinə, gör vəziyyət necədir. Yaxşı. Sizdə bir dəqiqə. Hə. Sən o usta demişdin, o mətbəqdə kafel dəyişmək, nə oldu? Üçündü gözləyirəm, ey. Sabah gəlirdi, sabah gəlir. Müəllim, vallahi mən şəxsən görməmişəm, hansı usta dediyi vaxt gəlsin.
Sabahtan ona kalmasın ha, görsen cemaat dile gelir. Hadi narahat olmuyor, danıştık sabah geleceğim. Nicet yakışıyor. Oldu, oldu, oldu Arif Mehmet. Siz de öz işinizle meşgul olun. Oldu müellim, yazırıq. Baş üstüne. Yazın. Yazırıq. Yazın. Salam uşaqlar. Salam. Necəsiz? Yaxşı. Dünən deyirlər burada futbol oyunu zamanı nəsə dava olub, ha? Kimləridir? Bunlar ikisi. Bunlar ikisidir. Dur gəl bura. Üf, otur belə. Mən gəlmişəm sizdən müsahibə almağa. Hadisə necə olubsa elənsən danışırsınız mənə. Yaxşı? Dən TikTok açım. TikTok açım. Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Bu arada deyim sizə ki, like eləyib və yayımı paylaşmağı unutmayın, paylaşın. Və mən sizə yeni xəbərlərlə gəlmişəm. Məktəb müqəddəsdir, tərbiyə yeri. Məktəb bizim gələcəyimizdir. Məktəbdə dava olmaz. Ona görə də mən gəlmişəm bu məsələni araşdırmağa. Və keçirəm indi xəbərlərə və araşdırmağa. Başlayaq səndən. Sənin adın nədir? Namik. Sənin adın nədir? Makedon. Gördüyünüz kimi, əziz tamaşaçılar, bütün hadisə bax burada. Məhz burada baş vermişdi. Mən də bir jurnalist kimi gəlmişəm bu məsələni araşdırmağa. Deməli belə, deməli nədən başladı dava? Deyin görək. Mən qapıda boşlayanmışdım, mənə pas atmadı. Vay, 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 vay. Mən atardım, ancaq qorxdum ofsaydalar. Ofsayd yox idi, mən gördüm, sən də dedim. Mən heç eşitmirdim, başımı aşağı salmışdım. Sən axıncı dəfə görəndə ofsayddaydın. Belə vəziyyətdə vara getmək lazım. Var? Bu ki işsiniz. Bu ki nədir, bu ki yeridir indi. Bu ki, bu ki. Var, var nədir ki? Var, yoxdur burada, yalan söhbətdir. Niyə yoxdur? Lap qəşəng də var. Əşi, bir dəqiqə deyanın görmək. Bu söhbətdə var, var idi, yoxsa var, yox idi. Ümumiyyətlə, bu cür qlobal dilemmalarda peşəkarlardan məsləhət almağımız vacibdir. Bunu sonra həll eləyərik. Nəysə, dava necə baş verdi, onu danışın görək. Pas atmadı, mən də üstünə qaçdım. Vay, mən də cümdüm onları ayırmağa. Aha. Offside məsələsi qaldı. Offside məsələsi qaldı. Offside olanda nə olacaq? Bu kimdir? Əşi, bul ki yeridir, sən də bir dəqiqə deyən də, hələ bul ki, bul ki. Aa, Afsadonda nə olur ki? Makedon, Namik. Əziz izləyicilərim, mən sizinlə bir aralarım, sonra qaydacaq bu məsələni yenə də araşdırmağa. Siz məni araya qoymuşsunuz. Ayıb dörsüzsün, yekun uşaqlarsın. Ay, əşi, bul ki yeridir, sən də hələ bu deyib gəl, bul ki mənə verirsən. Ayıb olsun sən. Ay kişi, qulaq asın, bunlar tərbiyə, mən bu sizdə məktəbdə dava ilə əlaqəli gəlmişəm bunlardan müsahibə almağa. Bunlar mənimlə məzələnirlər. Biri deyir ki, mən Namiqəm, biri deyir, mən Makedonam. Mənim YouTube-da 500 nəfər izləyicim var. TikTok-da minlərlə insan məndən bu xəbərləri gözləyir. Mən həyatımda belə şey görməmişəm. Mənə icazə lazım deyil, mən jurnalistəm. Xeyr əsə, rəhbərli icazəsi olmalıdır. Xeyr, mənə icazə lazım, mən indi qanun örgədəcəksən ki, mənə nə lazımdır, nə lazımdır. Mən jurnalistəm, ürəyim hara istəyir, orada da müsahibə alacağım. Mühafizə! Kim istəyirsən çağır. Bura bax, bu suyu kim çağırmışsan mənim üstümə? Mən elə yaparsan, mən öz şikayət eləyəcəm ki, suyu kim işə götürmüşsün? Heyvan müdafiəsinlərlə ödəyəcəm, gəlsinlər mənə qoşulsunlar. Eşidiyə görür mənə bax. Mənə danışıq örgədirlər bunlar. Mənim dedi ki, TikTok ilə onu öyrə bıraxtın da. Siz ondan sonra uşaqlara tərbiyə vermək üçün gəlir. Tərbiyə verin uşaqlarınıza. Buranı məşhur edə bilərsiniz. Oranda bura şoa biznesi oxşur. Bir dəqiqə, bir dəqiqə, xahiş edirəm. Siz kimsiniz? Nə baş verir burada? Mən? Mən jurnalistəm. Siz isə uşaqların tərbiyəsi ilə məşğul olmursunuz. Bir dəqiqə xahiş edirəm, sizə sizin tonunu aşağı salın. Siz səhər efirə çıxan müəllimə deyilsiniz. Bəli. Başımız qarışıb efirlərə, uşaqların tərbiyəsi ilə məşğul olmursunuz. Siz sizin tonunu aşağı salın, sizə dedim. Bura məktəbdir, jurnalistsiz lap yaxşı. İndi qabağınıza bir kağız qoyub sizə imla yazdıraram. Görüm, necə yazacaqsınız? Mən imla yazmağa gəlməmişəm, mən müsahibə almağa gəlmişəm. Həyatda hər şey planlaşdırdığımız kimi getmir, təəssüf ki. Müsahibə götürməyə gəlmişsiniz, lap yaxşı. Əvvəlcə bir imla yazın, görək. Nə imlayı? Mən imtihan verirəm burada. Bir dəqiqə, bir dəqiqə sakit olun. Bunların hamısı uşaqdır, başa düşürsünüz. Bunların hərəsinin öz şəxsiyyəti, öz mənlikləri var. İndi uşaqlar savaşıblar, vuruşublar, sabah da barışarlar. Biz də bir müəllim kimi, bir valideyn kimi onlara öyüd nəsihət verərik. Sabah da hər şey yaxşılıqla qutarar. Amma siz, sizin kimi insanlar bu uşaqları bütün ölkənin qabağında mühakimə eləyirsiniz. Güya burada nə böyük bir iş baş verib ki? Bir terror hadisəsi mi baş verib, bir ölüm hadisəsi mi baş verib? Mən də onu deyirəm də bunlara. Mən də onu deyirəm. Sonra deyərsiniz, əvvəlcə mənə qulaq asın.
Nə vaxta kimi belə ucuz şeylərdən sensasiya eləyəcəksiniz? Nə vaxta kimi 10 dənə baxışa görə, 5 dənə layıqa görə insanlarla bu cür rəftar eləyəcəksiniz? Bunların hamısı uşaqdır, bunların qürurları var, şəxsiyyətləri var. İndi siz bir video çəkib qoyacaqsınız sonra, gələn gedəndə ağzına gələni yazacaq. Biləni də yazacaq, bilməyəni də yazacaq. Bəs bu uşaqlar bu şərtləri oxuyanda necə olacaq, hə? Bunların psixikasını kim düşünəcək? Bir dənə mənə başa salın. Bu vaxta kimi heç görməmişəm bir icra başçısından və yaxud hansı bir başqa bir məmurdan bu tonda müsahibə götürəsiniz. Amma iş məktəbə gələndə hamınız şirə pələngə dönürsünüz. Bu nə məsələdir, hə? Hər şərdə bir xeyir var, hər xeyirdə bir şər. Keyfiyyətli təhsil vacib olub həmişə. Birdən ikiyə, ikidən üçə, üçdən keç beşə. Məktəb tamam fərqliydi, qaydanda keçmişə. Təlim, tərbiyə, tərbiyə, təlim. Bunu bilməli müəllim. Övlad tənlik, valideyn tapmalı, onun ən düzgün həllin. Öyrətmən öyrətməli, maraqlı və ən çatımlı üsulla. Dərsə hekayə edib deyəndə buna diqqətlə qulaq asırlar. Ata, bilirsən məktəbdə nə olmuşdu? Nə oldu, atam? Baxın. Niyə belə qışqırır? Məktəbə bir də kişi gəlmişdi. Müəllimlə dalaşırdı. Müsbət hal gətirməyə çək. Kemalə, Kemalə, çox maraqlı mövzu var. Bugün günümüz çox qəşəng keçəcək. Birinci seriyadır da, ona görə. Bir də Prometheus səhifəsində bax, gönlə paylaşıb. Tez bax, tez ol. Bunu kim demişdi ki, ged oradan video çək? Yazı hazırlamalı deyil bu. Arif müəllim bilsə Rüfətin qanı batdı. Biləcək, mütləq biləcək. Hardan? Göndərəcəm məktəbinin gündəliyi səhifəsinə. Düz 1 milyon abunəçisi var. Etmə git. Etdim git. Sənə də nə lazım idi? Getdi? Rüfət, sən bayaqdan haradasan? Arif müəllim səni axtardı. Xəbərin var. Hayda. Aa. Nə dedi? Nə dedi? Nə dedi? Mən nə biləydim orada video çəkirləri? Nə dedi? Videonu çəkən sənsən. Bilmirsən nə çəkirdin? Arif müəllim nə dedi? Deyir ki, Rüfəti işdən çıxaracağım. Bizim başımız oyun açıb. Arif müəllim? Dedi, nə dedi? Nə dedi? Dedi, işdən çıxaracağım. Bizim başımız oyun açıb. Sizi çıxaracağım, hə? Tam dedi, çıxaracağım. Tam dedi ki, çıxaracağım. Tam çıxaracağım. Hayda. Ayaqdan o qədər pis olmuş. Necə eləyir, niyə, niyə? Kömək yemək lazımdır. Hə? Hayda. Dedi, hə, işdən çıxaracağım. Pis olma, düzələr. Bizim adımız adı da. Hayda. Nə bax, hə? Eyb yox, bir şey düşünmək lazımdır. Salam uşaqlar. Salam. Necəsiz? İşlər necə gedir? Yaxşı gedir. Salam Arif müəllim. Salam. Mənim heç nədən xəbərim yox idi. Bu müəllimə siz özünüz də tanıyırsınız da. Elə hamısı sizin üstünüzdə oldu. Nə danışırsan, sən? Nə söhbət? Mən heç nə başa düşmürəm. Mən bu videonu deyirəm də. Mən elə belə video çəkirdim. Uşaqlar çəkib mənə biabır elədilər. Sən nə danışırsan? Nə danışmaq istəyirsən? Mən heç nə başa düşmürəm. Nə video ver, baxım görüm yenə aləm qatmısan bir-birinə. Sizin xəbəriniz yoxdur ki. Yox. Ver görüm onu bura, ver baxım. Elə belə videodur. Nə narahat olmayın, nəyə baxırsınız? Hə, telefonu ver bura. Hə, narahat olmayın, nə böyle. Arif müəllim, bir dəqiqə. Görün, baxın. Sən biabır olasan, səni kim deyib get məktəbə video çək, canlı yaymaz. Biabır eləmişsən, ey bizi. Nə bilim, ey müəllim. Getdim mən orada uşaqlarından müsahibə almağa. Uşaqlar götürüb məni kənardan çəkiblər. Veriblər bu videonu Prometheyə. Prometheyə də götürüb paylaşıb elə aləmə. Sən mənim videomu niyə paylaşırsan ki? Sən preperdə olsan. Gedirib büdürəndə, məndə nə işin var? Ağlın yoxdur axı. Ağıl var səndə. Yox, var biraz. İndi yadıma düşdü. Deyirəm, bəlkə bir dənə üzr videosu çəkim. Necə olar? Məncə yaxşı olar. Sonra deyim ki, əziz xalqım, mən sizdən dönə-dönə üzr istəyirəm. Bir dəqiqə. Bir dəqiqə.
Nə məsləhət görürsüz? Müəllimin isə xəbəri yox idi. Sən mənə tırqan verdim, getdim özümü özümü satdım. Sən demirdin ki, Arif müəllim qayğı keş atadı. Atadan da heç nə gizlətmək olmaz. Bəli, elədir. Elə də olub, elə də olacaq. Necə dedim? Deyirəm uşaqlar, bunun başı başsın. Görürsüz də. Bunun ağlı yoxdur da. Söz bizim jurnala gəlir axı. Fikirləşincə ön neyniyək? Rüfət düz deyir. Üzür videosu çəksin. Mətin yazaq, onu oxusun. Ha, onda mətni mən hazırlayıram. Deyirəm ki, mən böyük qələt hissi ilə Azərbaycan xalqından üzr istəyirəm. Ay yoldaş, ay yoldaş. Sən niyə yazırsan ki, mən mətnimi? Özüm danışa bilmirəm. Danışa bilirsən ki. Sən danışanda aləm dəyir bir-birinə. Bəli, düz deyir. Düz deyir Kəmalə xanım, düz deyir. Sən danışmasan yaxşıdır. Danışmayacağam. Mən böyük qələt hissi ilə bildirmək istəyirəm ki, Azərbaycan xalqından... Bir dəqiqə, bizim axı adımızı bu çəkməyib. Çəkmirsən, yoxsa yox? Çox şükür. Məlim, onsuz da ölkəmizdə hansısa videonun aktuallığı cəmi 2-3 gün çəkir. Sonra da aktuallıq ölür. Gəlin səsə qoymayaq, hamımız sakit deyanaq. Və yoddan çıxsın, geçsin. Rüfəti unutmaq olar. Rüfət, sən məndən üzr istəməlisən. Və çox sağ ol deməlisən. Çox sağ olun, Arif mənim. Mən sizə təşəkkür eləyirəm. Başı batmış. Rüfət, Arifət. Salam. Mənə çox sağ ol. Salam. Salam Dilara xanım, xoş buyurun. Gəlmişsiniz. Oldu da o. Keç otur yerində. Xoş gəlmişsən qızım. Xoş gəlmişsiniz. Çox sağ olun. Heç düzü sizi və Arif müəllimi burada görəcəyimi düşünmürdüm. Niyə qızım? Biz elə burada işləyirik. Hər gün burada oluruq. Mən üzr istəyirəm. Siz yəqin ki, Arif müəllimə üzr istəməyə gəlmişsiniz. Başa düşmədim. Üzr niyə? Sanki verilişi gördü. Verilişdə nə olub ki? Heç nə, heç olmayıb. Narahat olmayın. Siz buna fikir verməyin. Bu ağlına gələn danışır. Gəlib səhər məktəbə sizi də bihavr eləyib özündə. Özünü heç apara bilmir. Özü heç amma 2 dənə uşağı var. Heç olmasa ona görə bağışlayın da. Allah saxlasın. Sizin evladınız var? Xeyr. Allah saxlasın. Siz məni səhv başa düşdünüz. Əslində... Yox, düz başa düşmüşük. Dedim, yəqin Rüfətdən Naziriyyə şikayət eləmək istəyirsiniz. Amma qızım, xahiş edirəm, eləməyin, yazın. Yox, yox, siz məni səhv başa düşmüşsünüz. Mən ona görə gəlməmişəm. Başqa bir məsələ ilə bağlı gəlmişəm. Onda Rüfəti qoyduq küncə. Mən niyə küncə qoysan ki? Neyini Marif məni qoyur? Ayıb, ya, böyük var, küçüyü var. Özüm gəyib duraraq küncə. Yaxşı, qoy görə nə deyir qonağımız? Rüfət məni mənə zəvirmişdi. Gəldim deyəm ki... Siz özünüz çıxın deyin. Mən müəllimin yanına girəndə telefonu çöldə qoyuram. Mən gedim asiyirlə, materiallar toplayım. Get, tez, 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 tez. Əsmən, mən eynəyəcəyim. İşim gücüm yoxdur bəyəm. Bu günlərdə nə baş verir məktəblərdə? Hamını bu sual düşündürür, amma hərdən kimdən soruşsaq problemlər haqda... Uşaqlar, bir dəqiq ayın traf deyilən eləyək. Çox sadədir. Bir dəqiqə vaxtım var. İstəyirsən, A, B, C, D variantlarını da verim sənə. Nə işə düşmüşəm, heç nə başa düşmüşəm. Qızım, sən danış. Burax özümü zəllidək, özümü zəllidək. Əgər bura qədər gedibsə, yenə belə gedər. Düzəlməyən bir-iki şey var yazılardadır. Yazıb Sabir Cəlil və Axundzadələr. Başım dik, alnım açıq, vətənin qarşısında.